Həyat yoldaşı Şəhla Hüseynovanı qətlə yetirməklə təqsirləndirilən İlham Hüseynovun cinayət işi üzrə diqqət çəkən detallar məlum olub. İttihama görə cütlük Yasamal rayonunda kirayədə yaşayırmış. Fevral ayında ər-arvad marketdən alış-veriş edərkən tanımadıqları orta yaşlı kişi aldıqları ərzaqların pulunu ödəyərək onlara verib. Daha sonra isə həmin şəxsin qadına pul verdiyini gördüyünü iddia etməsi İlham Hüseynovda xəyanət şübhəsi yaradıb. 8 mart münasibətilə Şəhlaya göndərilən gül dəstəsi də onun şübhələrini daha da artırıb. Məhkəmədə verdiyi ifadədə İlham Hüseynov bildirib ki, həyat yoldaşını bir neçə gün gizli şəkildə izləyib və gördüklərindən sonra onun başqa kişi ilə münasibətdə olduğuna inanmağa başlayıb. O hətta başqa rayona köçərək yeni həyata başlamağı təklif etdiyini, lakin razılıq əldə olunmadığını deyərək qətli əvvəlcədən planlaşdırdığını etiraf edib. Mart ayında ər-arvad arasında növbəti mübahisə zamanı İlham Hüseynov əvvəlcədən aldığı mətbəx bıçağı ilə həyat yoldaşına ardıcıl zərbələr endirib. Məhkəmə tibbi ekspertizasına əsasən qadının bədənində 10 bıçaq xəsarət aşkarlanıb və o hadisə yerində ölüb. Təqsirləndirilən şəxs ifadəsində hadisədən sonra qadının öldüyünə əmin olmaq üçün bir müddət onun yanında gözlədiyini, daha sonra isə bıçağı götürərək polis şöbəsinə getdiyini bildirib. O polis əməkdaşlarına bu bıçaq, bu da mən, həyat yoldaşımı öldürmüşəm dediyini də təsdiqləyib. Əməlindən peşman olduğunu bildirən İlham Hüseynov məhkəmədə yüngül cəza istəsə də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 9 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, İlham Hüseynov MTK-ların birində fəhlə işləyirmiş.